Çözde Turku. Beş saniyen al. Sen at birinci. İki saniyeden sonra sen. Koca güzel işler ayrı ayrı verin. Eşşey. Bu həmin o Turxandı ki, Şuşa uğrunda döyüşmək onun ən ali arzusu idi. Ömrü yarımçıq qalsa da Şuşa arzusu yerinə yetdi. Özü kimi qəhrəmanlarla birgə. Bugün qəhrəmanın doğum günüdür. Şəhid Turxan Allahverdiyev 5 aprel 1996-cı ildə Gədəbəy rayonu İnəkboğan kəndində doğulub. Hər gün öyə gələrdi, eləcə mahnı oxudardı, vətən canım sana fəda. Ocaq oxuyardı, qan almağa gedəcək. Millər boyum dərdə zarı oydu. Özü oradan Şuşada zəng elədi. Dedi, ay mama, Allaha qurban olum, arzuma çatdım. Dedim, ay Turxan, nə arzuna çatdım? Dedi, mən Qarabağa döyüşə gəldim. Dedim, ay Turxan, qurban olum, qabağa girmə çox. Dən dedi ki, ay mama, Allaha qurban olum, öləcəyəm, şəhid olacam, yüksələcəm. Şəhid olmasam, gəl Saratovqada bayraq taxacam, qəhrəman olacam. Atası Şuşanın azad edilməsində məhz onun oğlunun da iştirak etməsinə sevinərkən hələ oğlunun şəhid olmasından xəbərsizmiş. Turxanın yoxluğu bu ailə üçün ağır olsa da, onun keçdiyi şərəfli yola baxanda ürəkləri dağa dönür. Ondan qalan əşyalar belə sanki dil açıb danışır, keçdiyi şərəfli döyüş yolundan. Demişdi, mən gedib Şuşada ölmək üçün getmirəm. Mən Şuşaya... Oradan qəhrəman gələcəm, qəhrəman kimi gələcəm. Gəlib Saratovqada öz şahsımızın qabağında bayraq asacağım ki, mən Şuşada döyüşmüşüm. Şuşa alınmamışdan qabaq, mən oradan hamıya, dostlarıma, hamıya yazdım ki, Şuşa alınmaq sədəsini eşitəndə dedim, görürsünüz, mənim oğlum getdi Şuşanı aldı. Ayın 7-si, belə, onda şəhərdə olub, mənim xəbərim olmamışdı. Mən onda dostlarıma yazmışdım ki, tanışlara ki, mənim oğlum getdi Şuşanı aldı. Hadrutda onunla telefonla danışdım. Dedi, baba, bana zəng atmayacaq, bundan sonra zəng eləmə. Mən Şuşaya gedirəm. Şuşada Turxana zəng atmadı. Ta ayın 9-una qədər zəng atmadı. Onun da onun telefonu açıldı. Amma hamımız dedik ki, bunu telefonu açılıb, bu haradasa kimləsə danışır. Amma Turxan şəhid olubmuş. Turxan vətənpərvər oğlan idi. Turxan torpaq qədri bilən oğlan idi. Turxanın elə tərbiyəsi də vətənpərvər böyümüşdü. Turxan özü könüllü olaraq getdi. Düzdür. Baxmayaraq o Qarabağda düşmən taxtağında inildiyən torpağımız İndi gülür. Mən qəhrəman qardaşımın bacısıyam. Bütün şəhidlərimizlə fəxr edirəm, bütün qardaşlarımla. Onlar da mənim qardaşım. Qardaşımın adına məktəbdə sinif adı verdilər. Kür qəzəbəsində. Bir də Bakıda Mehtəbatda bir A sinifinə verdilər. Bir də Kür qəzəbəsində 7-ci sinifə verdilər. Həmin, çox sağ olsunlar, onlara da təşəkkür edirəm. Harada olmasından asılı olmayaraq, vətənin dar günündə qaçaraq gələn oğullardan biriydi Turxan Allahverdiyev. Onun gözlərindəki cəsarətdə Azərbaycan sevgisi, başının üstündə güllə yağa-yağa bu cür baxmaqdır vətən sevgisi.